Diyor. Bu ne kadar orada? Bilgiler Nazırı bir ciddi. Sür. Ben edeceğim onu. Sür oraya. Ben tercihli evlenmeliyim. Özüme kız aktardım da. Kim yaxşı yemek pişirə bilir? Baxın, ama ben yemekdə göğətini iri iri xoşlamıram. Ha. Kim xırda xırda doğraya bilir? Mən ol. Uş burada Naz. Nəyə də oxşuyursan? Mən özüm Koreyalı olsam da, Azərbaycan xalqını həmrəylik və yeni il münasibəti ilə təbrik edirəm. Ümid edirəm 2016-da dollar düşər, hamısının əli pulla oynayar. Qoy pul saymaqdan yorulsunlar. Mən nə deyirəm, xiyar kimi nə yazırsan orada? Alo, eşidirəm. Salam, sizi Bakbaşinlikdən narahat edirik. Sizin mal kartı olan borcunuzun bu ayın ödənişi gecikib. Qalıq borcunuz isə 410 manatdır. Ay cındır, 3 ildə ödəyirəm. Hələ borc tutarmayıb. Nə maşinlik banksız siz? Ağla lə. Düdük, sən bilirsən mən kiməm. Borcuna da tez al. Paş sənin ölüvi dirivi. Mən 10 ildir bu universitetdə dekanam, hələ sizin kimi sırtıq tələbə görməmişəm. Məlim, biz neynəmişik axı? Qayblarımız aşıb daşır, siz isə dərsdə oturmaq əvəzinə gedib o biri qrupun qızlarının dalıca düşürsünüz. Məlim, siz cavan olmamısınız? Mən tələbə olanda dərsdə oturub öz qrupumuzun qızlarına girişirdim. Red olun çölə, düdüklər. Sənə əzab vermişəm, var yürəyim. Fikrim yaman qarışıb, alım yamanca çaşıb. Dərdim başımın anaşıb, harayıma gəl ay yürəyim. Harayıma gəl ay yürəyim. Qardaş, 2 dənə ət döneri. Batonda olsun, yoxsa təndirdir? Təndir. Ay, ya da bir dəqiqə deyəm. Bir şey, təndir yiyirsən, yoxsa baton? Təndir. Təndir istəyir. 2 dənə təndir.